Şuşada birinci Beynəlxalq Kulinariya Festivalı keçirilir. Mayın 8-nə də devam edəcək Kulinariya Festivalına Azərbaycanın müxtəlif iqtisadi rayonları Abşeron, Xızı, Bakı, Dağlıq, Şirvan, Gəncə, Daşkəsən, Lənkəran, Astara, Mərkəzi Aran, Naxçıvan, Qarabağ, Quba, Xaçmaz, Şəki, Zaqatala və digərləri qatılıb. Tədbirdə Belçika, Çexiya, Fransa, İtaliya, İsrail, Kanada, Koreya, Qazaxıstan, Özbəkistan, Rusiya, Türkiyə və digər ölkələrdən qida sahəsi üzrə beynəlxalq ekspertlər, qida üzrə bloggerlər də təmsil olunurlar. Degustasiya üçün şərablar, pendirlər, digər məhsulların təklif olunduğu zonalarda fəaliyyət göstərir. Festival günlərində qonaqlara ümumilikdə 100-dən çox incəsənət ustasının iştirakı ilə bədii proqram təqdim edilir. İstirahət və əyləncə zonasındakı pavilyonlarda tamaşalar, konsert və sərgilər təşkil olunub. We have a Malaysian chicken satay. We have the pickled vegetable. We have the lentil.